sabah birinci Avropa oyunlarının açılışında iştirak etmək üçün Bakıya gələcək Türkiyə Prezidenti Recep Tayyip Erdoğan. Bugün parlament seçkilərindən sonra ilk dəfə ictimaiyyət qarşısında çıxış edib. Türkiyə Prezidenti hər kəsi egolarını kənara qoymağa və qısa zamanda hökuməti qurmağa çağırıb. İndi qədər AKP ilə koalisiya qurmaqdan imtina edən bəzi müxalifət liderlərinin mövqeyində də artıq yumşanma müşahidə edilir. Beləliklə Türkiyədə son siyasi vəziyyət Pərviz Sultansoy reportajında. Bu doğrultuda yürüməyə devam. Seçkilərdən sonra yaranan gergin siyasi mənzərənin ardınca bütün gözlər Türkiyə Prezidenti Recep Tayyip Erdoğan'da idi. Nəhayət 4 gün sonra Türkiyə Prezidentindən açıqlama gəldi. Üzərinə düşən bütün vəzifələri artıqlamasıyla həyata keçirəcəyini deyən Recep Tayyip Erdoğan, Türkiyənin hükümətsiz qalmaması üçün bütün yollardan istifadə edəcəyini açıqladı. Türkiyəyi hükümətsiz, Türkiyəyi başsız bırakan egolarına mahkum olanlar ne tarihe ne de milletimize bunun hesabını veremezler. Herkes egolarını bir kenara koyup bir an önce ülkemizde hükümet kurulmalı ve kaldığımız yerden devlette devamlılık esastır anlayışıyla bu süreç devam etmelidir. CHP ve HDP hala da hakim partiyle koalisiye girmeyecekleriyle bağlı mövqelerinde dayansalar da Milliyetçi Hareket Partisi'nin lideri Devlet Bahçeli geri adım atıp Türkiye Mətbuatı yazır ki, Bahçeli bir neçə şərtinə əməl edilərsə, AK Parti ilə koalisiyaya girə biləcəklərini açıqlayıb. Bütün liderlərin, o cümlədən Prezident Recep Tayyip Erdoğan'ın bu açıqlamalarından sonra hamıya bəlli oldu ki, Türkiyə siyasi partiyaları növbəti dəfə seçkilərə getməkdən çox koalisiya qurmaq tərəfdarıdırlar. Əksər siyasi müşahidəçilər də Hakim Parti ilə Milliyyətçi Hərəkət Partiyasının koalisiya quracağını proqnozlaşdırırlar. Erkən seçim dahi olsa, Türkiye'nin hükümetsiz kalmayacağına inancım tamdır. Ben de şuna inanıyorum, Milliyetçi Hareket Partisi de koalisyona açıktır. İçeriden ya da dışarıdan MHP ile kurulabilecek bir koalisyonla şu ana kadar var olan politikaların daha istikrarlı bir şekilde devamı mümkün olabilir. Erken seçim kesinlikle AK Parti'nin aleyhine sonuçlanabilecek bir şey. Bu çok acemice ortaya atılan senaryolardan bir tanesi. Kime göre Türkiye Prezidenti Recep Tayyip Erdoğan Avrupa oyunlarının açılışıyla bağlı Bakı'ya gelecek. Həmin vaxtda isə AK Parti sədri ve Başnazir Davutoğlu diğer partiyaların liderleriyle tek-tek görüşler geçirecek. Erdoğan'ın Bakı səfərindən sonra Türkiye'nin gelecek siyasi adımları yeniden müzakereye çıxarılacak.